Reala baxırsınız. Xəbər verdiyimiz kimi 3-3-ə basketbol üzrə Dünya Qadın Seriyasının Şuşa mərhələsi start götürdü. Bugün yarışda mərhələ üzrə bir neçə qarşılaşma baş tutdu. Bu qarşılaşmalar arasında ilk olaraq Türkiyə və Almanya milliləri üz-üzə gəldilər və qarşılaşma Almanya seçməsinin 17-9 hesablı qələbəsi ilə başa çatdı. Növbəti oyunda Yaponiya G-Flow komandası Niderland seçməsi ilə üz-üzə gəldi və bu qarşılaşma Niderland seçməsinin 15-9 hesablı qələbəsi ilə başa çatdı. Komandalar arasında Azərbaycan milli komandası və bizim Neftçi komandası da bugün yarışlara çıxdılar və Neftçi komandası iki ardıcıl oynadığı iki oyundan ikisindən də qalib ayrıldı. İlk oyunda Rumuniya seçməsi ilə qarşılaşan komandamız Rumuniyalılara 20-11 hesabı ilə qalib gəldi. Növbəti oyunda isə Türkiyə seçməsi ilə qarşılaşdı Neftçi və oyunun vaxtından əvvəl 21 xal qazanaraq başa vurdu. Bugün Azərbaycan milli komandası üçün o qədər də uğurlu olmadı və Macaristan seçməsi ilə qarşılaşan komandamız Macaristanın 21 xallıq oyununda yalnız 6 xal qazana bildilər. Bizim isə sizə çatdıracaqlarımız hələlik bu qədər, amma siz realı izləməyə davam edin, çünki Dünya Seriyasının Şuşa mərhələsindən sizə xəbər verməyə davam edəcəyik.